Vətəndən uzaqlarda Ozan Arazın səsi biraz da yanıqlı, biraz da həsrətlidir. Amma mahnıları qələbə nidası ilə köklənir. Xoş gəlmisən qardaş Bakıya, vətəninə xoş gəlmisən. Çox sağ olun. Təbrik edirəm əvvəlcə səni nişanlandığın bir türk gözəli, bir azərbaycanlı xanımı ilə. Asena xanım Urmiyadandır, belə söylədi. Ələm. Yaxşı. Araz, gəldiyin yerlərdən danışın. İstəyirəm, orada azərbaycanların vəziyyəti necədir? O cəmiyyətlər, mərkəzlər, yəqin konsertlərin olur orada. Çox istərdim. Olur, arasıra görüşlərimiz olur Avropanın dəyişik ölkələrində, dəyişik şəhərlərdə. Bunu deyim ki, günü gündən azərbaycanlılar bir-birə yaxınlaşırlar. Təşkilatlarımız güclənirlər günü gündən, Azərbaycan dərnəkləri güclənir. Günü gündən bütün o qabaqçı problemlər, çətinliklər artıq da yox vəziyyətinə gedir, inşallah çıxsın. Yaxşı olacaq. Amma onu deyim ki, hər nə varsa burada var, vətəndə var. Vətəndən uzaq bir şey var ki, onu nə pulla almaq olur, nə parayla, heç bir şeylə, o da vətənsizlikdir. Onu heç nə ilə almaq olmur. Vətənsizlik dərdi gün o gün olsun ki, bitsin, bu acı da sona yetsin. Bu mahnılarınızda ki, yanığı var, od var, püskürürsünüz. Yəqin o ağrılardır beləcə görünür, o həsrətdir, o həsrət nidası da özünü göstərir. Dedim, o içimdəki də o hiss etdiklərim, duyğularımdır, hamısı dilə gəlir. Ancaq bu ağrı acı o polada bənzəyir. Poladı nə qədər döyürsən, polad tikəsi qılınca dönür. Heç nə bizi əyməyəcək bir oldu. Belə də olmalıdır. Asena xanım, orada azərbaycanlı ailələr yaxınlıq eləyirlərmi? Yığışanda bir Azərbaycan yeməyi ortalığa gəlir, bir Azərbaycan mahnısı oxunur. O adət ənənə yaşayırmı? Yaşayır. Çoxlu orada azərbaycanlılar var, dəyişik dərnəklər var. Urmiyə ilə əlaqələriniz varmı yenə? Gedib gəlişiniz? Gedib gəliş yox, yoxdur, amma əlaqələr var. Əlaqələr var. Və Araz bəy Urmiyəyə gözəl bir mahnı həsr eləyib, bunu bilirəm. Bu yaxınlarda hə, bir Urmiyə bir gözəl mahnı yazdım. Amma özüm tərifləmiyim, deyərlər ki, kim öz qatığına tuşlayır, heç kim. Yox, tərifləmiyim bunu, bunu yəni dinləyənlər desin. Dilimdən çıxdı bağışlayın. Bilmirəm, yaxşıdır ya pisdir, onu tamaşaçılar, bir də eşidənlər deyəcək. Mənim özümü xoşuma gəldi o mahnı. Bir mahnı yazdım. Yəni, əslində bu torpaqlarımıza, yurd yerlərimizə birər-birər mahnı mı deyim, kitab mı deyim, kitab bağlamalıyıq, mahnı söyləməliyik, şeir. Yəni, bunların hər birinin əhvalı olmalıdır bizim sözümüzdə, daxilimizdə, danışığımızda. Yəni, biz özümüzlə vətənimizi belə dünyanı gəzib dolansa da bu vətən bizimlədir və bunu da... İçimizdə daşıyırıq vətən, hara geçsək. Hara geçsək. Azərbaycana belə gələndə nə hisslər? Səni görənlər hamısı sevinir. Bax, gəldim bu televiziyanın qapısına qədər gör neçə saxladı səni. Səni beləcə sevilər. Sən nə özün nə hiss keçirdirsən? Bax, gəlmişsən, səni istəyənlərin içərisindəsən, səni tanıyanların, sevənlərin. Mən hər zaman Azərbaycana gələndə... Bakıya içində, uçaq ki yetişir. Bakıya Azərbaycana yetişənə qədər baxırıq orada, xəritədə göstərir. Uçaq indi hansı ölkələrin üstündən getdi, haraya yetişdik. Azərbaycana yaxınlaşan, Azərbaycan sırlarına artıq içəri girəndə artıq da bədən başlayır belə əsməyə. Bakının üstünə gələndə artıq da həyəcan çoxalırdan belə titrəməyə başlayır. O da həyəcanda, o da sevgidəndir, gözlər yaşarır. Bunu dedim, bəlkə də burada yaşayan bizim yurtdaşlarımız, qandaşlarımız eşidəndə bəlkə də o qədər bizim duyduğumuz kimi duya bilməyəcəklər. Ancaq onu yaşayıb, onu yaşamaq lazımdır. Azərbaycana artıq qonanda təkərlər, uçağın təkərləri torpağa dəyir. Onda mən özümü belə deyirəm, məh, uçağın təkərləri artıq torpağı öptü, mən də öpürəm bu torpağı. Onu anlatmaq olmur, yəni demək olmur, sözlə deyil, adam deyə bilmir. Gün o gün olsun da oradan yurdumuzun ağrıları sona getsin. Hər dəfə Azərbaycana gəlin, deyirəm Allah, keçmişdə adam görürdü, ağrısı çoxdur Azərbaycana. Gün olsun, yəni yaxınlaşan da Azərbaycana deyirəm ki, nə ola, o ağrılar, acılar azalsın, sona yetsin. Bir gün olsun, bütün ağrılarımız sona yetsin, millətimizin üzü gülsün. Onu hər zaman arzu edirəm Tanrıdan, deyə Tanrıdan. Nə varsa bu torpaqda var da, bu torpaq. Yetirir. Yetirir. Ne deyim? Yani benim dediklerim, o okuduklarım, çaldığım, sazım, sözüm hamısı bu milletin yaşamından doğan bir şeydi. Bu milletin geçmişinden, yaddaşından, kan yaddaşından doğan bir şeydi. Arkadaşlar, mutlu bir yol yolcusu, kurtuluş yolcusu yap.
kaldır kurgulardan keçe siyah. Yollar uzanar durar, önümde boy boylayar, görek kim kimi yorar. İçimde fırtınalar, önümde kurtlarlar. Damlar aşık vermese, bağırın keresiyem. Sular keçik vermese, içikte keçesiyem. Gölde göy tanı olsun, yerde yer tanı olsun. Karşıma geçen ne varsa, ezikte keçesiyem. Kuduzma neyim var, ne utsam kazancımdır. Ölüm dirim savaşında, Ezrail oyundaşım, deli domrul yol yoldaşım, ölümden bacalasın. Deliyem deli zır deli, tepeden durmala deli, men bükürük derisiyem. Bağırlam deli deli, sazım deli, sözüm deli, men bükürük derisiyem. Bölük bölük bölünmüş yurdumun bütün sesiyem. Araz üstte birleşen ellerin kavşağında bütövlük körpüsüyem. Araz üstte birleşen ellerin kavşağında bütövlük körpüsüyem. Dallar aşık verirse dallar keresiyem. Sular küçük verirse küçükte kesesiyem. Göyde göy tan olsun, yerde yer tan olsun. Karşıma geçen ne varsa ezikte kesesiyem. Uduzma neyim var, ne utsam kazancımdır. Ölüm dirim savaşında, Ezrail oyundaşım, deli domrul yol yoldaşım, ölümden bacılasıyım. Deriyem deli zırdayı, tepeden durma deli, mendi körük derisiyem. Bağırım deli deli, sazım deli, sözüm deli, mendi körük derisiyem. Mahlının Turan ellerine salam olsun. Almas Yıldırım'ın şiiriydi. Yadına gelir mi? Belki sen unutursan mı bizim yaddaşımızdadır. Sonra bak, sonra Azerbaycan, beş Türk Cumhuriyeti azatlık kazandı. Sen o mahlından sonra, yani o da bir şiiri oldu. Almas Yıldırım'ın sözlerini okuyordum. Nerede böyük Türk? Nerede kalan böyük? Sen nerede Turan hey? Yani. Turan hey. Bu Karadağistan'dayız. Bəli, bəli, bəli. Bu ölkələrdən, bax bu yerlərdən haralarda olmuşsunuz? Haralarında olmuşsan? Türk dünyasını deyirsiniz. Bəli, bəli. Mən Türkmenistan'da olmuşam. Onda neçə il bundan öncə. Sonra Türkiyədəki olmuşam çox. Başqa bir yerdə təəssüf olsun deyə qədər olmamışam. Amma inşallah çalışacağım bundan sonra. Gedim, yəni böyük arzumdur. İndiyə qədər fırsat aman verməyib. Bundan minə fırsatdan bacalıq da qaçacaq inşallah. Əlimizdən gəldiyi qədər gedək görək. Çünki gedib görməliyik. Gedib o köprülü qımızından içməliyik. Gedib o, nə deyim, at minməliyik o. O çölləri görməliyik. Düzənliklərin, dağların, qurtların uladığı dağları görməliyik. Gedib o torpaqları öpməliyik. Bizim Turanın tamaşaçılarına sözünüz, istəyiniz. Çox sevgili yurttaşlarım. Bacılarım, qardaşlarım, atalar, analar, uşaqlar. Özəlliklə uşaqları mən hər yerdə qeyd edirəm, uşaqları mən çox sevirəm. Çünki onlar gələcək. Damarınızda xanımı qəddəs qana güvənin. Gələcək bizimdir. Bütövlüyü düşünün hər zaman. Çünki insan bütövlüyü düşünəndə böyüyür. Azərbaycanı da bütöv düşünün. Kəsik-kəsik, bölük-bölük olsa da bu bölüklüyün də sonu var. Sonu bizimdir, sonu bütövlükdir. Buyurun bir tövlük yoluna ayak olun, eşk olsun size. Ayaklarınıza Tanrı'dan güç teper isterim. Tanrı bizi korusun, milletimizi korusun.